Dəyərli izləyicilər, baş ofisi Londonda yerləşən dünyanın media nəhənglərindən biri olan The Economist COP29-a ev sahibliyi etməyə hazırlaşan Azərbaycanda həyata keçirilən repressiyalar və ölkəmizdəki gerçək vəziyyət haqqında müxalifət lideri Əli Kərimlinin məqaləsini dərc edib. Economist bu yazını COP29 diktaturanın imicini təmizləmək üçün vasitədir deyə Azərbaycanın əsas müxalifət lideri bildirir başlığı və Əli Kərimli müxalifətin susturulduğu bir növ dövlətində iqlim konferansı keçirilməsinin riyakarlığı barədə yazır alt başlığı ilə oxucularına təqdim edib. Yazının tərcüməsini mən də sizə təqdim edirəm, dəyərli izləyicilər. Azərbaycanın paytaxtı Bakı COP29-a ev sahibliyi etməyə hazırlaşır. Azərbaycanın avtoritar dövlət başçısı İlham Əliyev bu tədbirə çox önəm verir. Ona görə yox ki, İlham Əliyev iqlim dəyişikliyinin fəsadlarına və bütövlükdə ekoloji problemlərə həssas yanaşır. Xeyr, Azərbaycanın bütün ixracatının 90%-dən artığı xam neft və qaz satışından ibarətdir. Ölkə iqtisadiyyatı şaxələndirilməyib. Son 1-2 ilə qədər bərpa olunan enerji istehsalına heç bir diqqət olmayıb. Ölkənin çox ciddi ekoloji problemləri Əliyev hökumətini heç vaxt ciddi şəkildə narahat etməyib. Bəs birdən-birə bu qlobal tədbirə ev sahibliyi etmək istəyi niyə ortaya çıxdı? Sadəcə olaraq, cənab Əliyev özünün 2-10 illikdən çox davam edən avtoritar hakimiyyəti dövründə ləkələnmiş reputasiyasını təmizləmək istəyir. Onun rejimi cəsur jurnalistlərin tədqiqatları, WikiLeaks və Panama sənədləri vasitəsilə dəfələrlə ifşa edilmiş korrupsiya ilə Azərbaycan vətəndaşlarının insan hüquqları və siyasi azadlıqlarına qarşı açıq hörmətsizliklə tanınır. Bu ilin fevralında Əliyevin açıq saxta seçkilərlə özünü ardıcıl 5-ci dəfə prezident elan etməsi də onun beynəlxalq nüfuzuna ciddi zərbə vurdu. Cənab Əliyev üçün COP29-a ev sahibliyi etmək, beynəlxalq aləmdən qazanılan nüfuzu öz xeyrinə istifadə etmək üçün ideal fürsətdir. Son illərdə neft pulları hesabına təmir tikinti bumu yaşayan Bakını dünyaya müasir şəhər, Azərbaycanın sürətlə inkişaf edən ölkə kimi təqdim etmək şansıdır. Avtoritar və korrupsiyoner Azərbaycan hakimiyyəti belə nüfuzlu tədbirlərə ev sahibliyi etməklə ölkədəki miqyaslı repressiyanı, dövlət siyasətinə çevrilmiş korrupsiya və seçki saxtakarlığını örtbastar edəcəyinə, onları görünməz edə biləcəyinə ümid edir. Hazırda Bakının əsas yollarının onsuz da yeni olan asfalt örtüyü sürətlə dəyişdirilir. Binaların fasadları, parklar, istirahət mərkəzləri, COP29-a gələcək qonaqların görə biləcəyi hər yer sürətlə təmir olunur. Əliyev hakimiyyəti ümid edir ki, Bakının zahiri parıltısı və Azərbaycan hakimiyyətinin beynəlxalq birliyin iqlim dəyişikliyi ilə mübarizəsinə töhfə verməsi şərlənərək ölkə həbsxanalarına atılmış 300 nəfərdən artıq siyasi məhbusu, məhv edilmiş media azadlığını, vətəndaş cəmiyyətini görünməz edə biləcək. Sədri olduğum AXCP Əliyevin avtoritar hakimiyyətinə müxalifətdə olduğu üçün ağır repressiyalara məruz qalır. Yalnız son illərdə partiyamızın 50 nəfərdən artıq fəal funksiyoneri siyasi məhbus həyatı yaşayıb, daha yüzlərlə partiya fəalımız inzibati qaydada həbs olunub. 2006-cı ildən hökumət mənim xarici səfərlərimə qadağa qoyub. Bu ilin avqust ayından isə mənə qarşı qondarma böhtan ittihamı ilə cinayət işi başladılıb. 2 aydır ki, məhkəmə davam edir. Bu təzyiq kampaniyası rejimin müxalifəti tamamilə susturmaq səylərinin tərkib hissəsidir. Azərbaycanda parlament seçkiləri də açıq-aşkar saxtakarlıq şəraitində keçirildi. AXCP lideri kimi mən indi də absurd ittihamlarla həbs təhlükəsi ilə üzrəyəm. Necə bu vəziyyətə gəlib çıxdıq? Azərbaycan 1990-cı illərdə Ermənistanın işğal etdiyi torpaqlarını azad etdikdən sonra xalqımız ümid edirdi ki, iki qonşu dövlət arasında sülh sazişi tezliklə imzalanacaq. Azərbaycanlılar ölkəmizdə demokratikləşmə prosesinin başlayacağını və Azərbaycanın, həmçinin bütövlükdə Cənubi Qafqazın Avro-Atlantik məkana inteqrasiyasının sürətlənəcəyini gözləyirdi. Qərb də
Azərbaycan və Ermənistan arasında sülhü təmin etməkdə maraqlıdır. ABŞ dövlət katibi Antony Blinken bu həftə hər iki ölkənin xarici işlər nazirlərini Nyu-Yorkda bir araya gətirərək danışıqları uğurla nəticələndirmək istəyirdi. Lakin Vladimir Putin və cənab Əliyev davamlı sülh perspektivini Cənubi Qafqazdakı Moskva təsirinə təhdid kimi görürlər. Sülhün bərqərar olması Rusiyanın bölgədəki nüfuzunu azaldar və eyni zamanda Qərbin təsirini artıraraq uzun müddət avtoritar rejimlərlə idarə olunan bu ərazidə demokratik islahatların yayılmasına şərait yaradardı. Bu təhlükələri hiss edən cənab Əliyev son vaxtlar Kremlə daha yaxın əlaqələr qurmağa üstünlük verib, avtoritar idarə etməni qorumaq üçün Qərblə yaxınlaşmadan imtina edib. Onun bu mövqeyi hesablanmış bir seçimdir. Öz şəxsi hakimiyyətini möhkəmləndirmək və Rusiyanın regiondakı strateji mövqeyini qorumaq, Qərbin tələb edəcəyi islahatlardan imtina etmək. Cənab Putin hazırda Ukraynaya qarşı işğalçılıq müharibəsi aparır və Azərbaycan, Ermənistan və Gürcüstanı öz nəzarəti altında saxlamaq üçün hər şeyi etməyə hazırdır. Əliyev hesab edir ki, Amerika onu Putinin orbitinə daha çox yaxınlaşmaqdan ehtiyat edərək müdaxilə etməyəcək. Avropa İttifaqı isə qaz axını davam etdikcə onun hərəkətlərinə göz yumacaq. Lakin o, fəlakətli bir yoldadır. Müxalifəti məhv etmək ictimai narazılıqlara və sosial partlayışa səbəb ola bilər. Çünki onun rəhbərlik etdiyi rejim kifayət qədər resurslara malik deyil ki, zəngin körfəz monarxiyaları kimi xalqın dəstəyini pulla satın ala bilsin. Təşkilatlanmış müxalifətin olmaması isə Azərbaycanda siyasi qeyri-sabitlik riskini artırır. AXCP hesab edir ki, Bakının ev sahibliyi edəcəyi COP29 kimi nüfuzlu beynəlxalq tədbir avtoritar rejimin repressiyalarını ört-basdır etməyə, pərdələməyə xidmət etməməlidir. Tam əksinə, Bakıda iqlim dəyişikliyi problemlərini müzakirəyə hazırlaşan siyasətçilər, ictimai fəallar, jurnalistlər, Azərbaycanda həbsxanalarda məhv edilən siyasi məhbusların azadlığı üçün də öz səslərini uzatmalıdırlar. Azərbaycan hazırda yol ayrıcındadır. Xalqımızın seçim azadlığı olsa, əksəriyyət ölkəmizin demokratikləşməsi tərəfdarıdır. Azərbaycanlılar ilk imkandaca 1918-ci ildə qurulmuş Sovet işğalına qədər mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyətini, onun demokratik idarə etmə və ənənələrini bərpa etmək əzmindədirlər. Biz ölkəmizdə azad, ədalətli seçkilərin keçirilməsini, hüququn üstünlüyünün təmin edilməsini istəyirik. Avtoritar Əliyev hakimiyyəti isə kütləvi həbslərlə cəmiyyəti susduraraq Azərbaycanı Rusiyaya daha da yaxınlaşdırmaq və avtoritar dövlət başçıları klubuna daimi üzv etmək istəyir. Azərbaycanın demokratik qüvvələri istəyir ki, demokratik dünya ictimaiyyəti xalqımızın demokratiya və insan hüquqları uğrunda mübarizəsinə biganə qalmasın.